Tərtər rayonunda yeni olimpiya idman kompleksinin təməl qoyma mərasimi baş tutub. Tədbirdə Azərbaycan Respublikasının Gənclər və İdman Naziri Azad Rəhimov, rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov, Milli Məclisin deputatı Sahib Aliyev və digər rəsmilər iştirak ediblər. Azad Rəhimov 44-cü olimpiya idman kompleksinin təməlinin qoyulduğunu və bu il ölkəmizdə daha 2 Lənkəran və Beyləqan olimpiya idman kompleksinin də istifadəyə veriləcəyini diqqətə çatdırıb. Kompleksin 2019-cu ildə istifadəyə verilməsi nəzərdə tutulur. Kompleksin tikintisi məqsədi ilə Tərtər rayon icra hakimiyyəti tərəfindən 4 hektar torpaq sahəsi ayrılıb. Əsas idman kompleksi binası 6 hissədən ibarət olacaq. 1036 tamaşaçı tribunası olan müxtəlif idman növləri üzrə məşqlərin və yarışların keçirilməsi üçün nəzərdə tutulan universal idman zalı, üzgüçülük hovuzu, güləş zalı, boks və trenajor zalları, mehmanxana, restoran, mətbəx, həkim otaqları, hakimlər üçün otaqlar, işçi otaqları, tamaşaçılar üçün sanitar qovşaqlar, digər texniki və köməkçi otaqlar. Tərtər olimpiya idman kompleksinin hazırlanmış baş planına əsasən ərazidə 1000 nəfərlik tamaşaçı tribunası olan futbol stadionu, mini futbol meydançası, voleybol, basketbol meydançaları inşa ediləcək. Fiziki imkanları məhdud olan tamaşaçıların və idmançıların kompleksdən tam və təhlükəsiz istifadə etmələri üçün bütün zəruri şəraitin yaradılması nəzərdə tutulub. Mən inanıram ki, biz gələcəkdə bu olimpiya kompleksində böyük idman nailiyyətlərinə sahiblənəcək. Mən buna inanıram. Qəhrəman Tərtərdə olimpiya kompleksi tikilir. Mən buna çox sevinirəm. Sən hansı idmanla məşğulsun? Boks. Ünləm Tərtər rayonunda təməli qoyulan olimpiya kompleksi biz Tərtər gənclərinin həddindən idmançılarının həddindən artıq sevindirir. Buna görə cənab prezident bizə və burada əmək edən hər bir kəsə dərin minnətdarlığımızı bildiririk. Səbirsizliklə onun tikilib başa çatmasını gözləyirik. Buna qədər bizim Tərtər rayonunda Avropa mükafatçıları, beynəlxalq turnirlərin qalibi, respublika çempionları yetişir. Yəqin ki, bu olimpiya kompleksinin tikilişindən sonra Avropa çempionları, dünya çempionları, olimpiya çempionları yetişəcəkdir. Əvvəlki idman zalımız demək olar ki, bərbad günündə idi. Yəni, istədiyimiz kimi məşqlərimizi keçə bilmirdik. Bugünkü günü çox şükür ki, bizim rayonda da kompleks tikildi, tikilir hal-hazırda başlayıb. Biz onunla fəxr edirik ki, gələcək nailiyyətlərimizi demək olar ki, istədiyimiz kimi göstərə biləcəyik. Kompleksin müasir tələblərə cavab verən kondisioner, havalandırma, isitmə, su kanalizasiyası və rabitə kommunikasiya xətlərinin çəkilməsi nəzərdə tutulur.